Birinci sualımızda dedi ki, müasir kompüterler hansı arxitektura əsasında qurulmuşdur? Biz bunu bilirik ki, John von Neumann arxitekturası əsasında qurulmuşdur B variantında. Biz bunu burada axtarım tapım sizə göstereyim indi. Bir saniye. Eğer bu PDF'de o var idisə. Okuyanlarınız olmuştu bu PDF'i. Müasir kompüterlerin iş prinsipi 40. Bəli, yani burada var. Müasir kompüterlerin əsas iş prinsipleri 20. əsrin 40. illərində Amerika alimleri John von Neumann ve diğer iki alimin adı var. Ama esasen John von Neumann adına gelir. Müasir kompüterlerin arxitekturası. Demek ikinci sualımıza bakırıq. Aşağıdakılardan buyurun. Xeyr, xeyr. Ümumiyyətlə, müasir kompüterlərin qeyri-səlis məntiq nəzəriyyəsi desəydi. Yox, yəni bu tipli sual gələ bilməz. Niyə? Çünki müasir kompüterlərin arxitekturası John von Neumann arxitekturası əsasında qurulubdur. Yəni bu bütün kitaplarda da bu cür, nəzəriyyələrdə bu cür qəbul olunubdur. Bəli. Aşağıdakılardan hansılar mexaniki maşınlardır? Deməli, baxın, cəmləyici maşın mexaniki maşındır. Sonra arifmometr, bir də analitik maşın. Bunları da biz B variantında görürük. Bunlara baxaq. Baxın. Pascal'ın cəmləyici maşını. Leibniz arifmometr. Bir de ki, analitik maşın Charles Babbage tərəfindən kəşf olunan. Üçüncü suala keçək. Babbage'in analitik maşını hansı tipli informasiyanı emal edirdi? Yani Babbage'in analitik maşını ədədi tipli informasiyanı emal edirdi. Yani, programla idarə olunan ilk hesablama maşını ideyası hansı alim vermişdir? Bu ideyanı Charles Babbage verirdi. Kimin ideyası programla idarə olunan kompüterlərin yaranmasına təkan verdi? Bu da yenə Babbage'dir. Nə üçün Babbage öz ideyasını həyata keçirə bilmədi? Yani burada konkret onun dövründə texnologiya bu dərəcədə inkişaf etməmişdi. Yəni belə deyək, özündən dövr yaşadığı dövrdən öncəni belə deyək, daha planlanmışdı əslində. Ona görə də onun dövrü üçün uyğunlaşmırdı onun tapdığı kəşflər. Sonra 7-ci sual. 7-ci sual deyir ki, uyğunluğu müəyyən edin. Deməli, uyğunluğu müəyyən edək. Bir cəmləyici maşın. Baxın, bu Pascal'a aiddir. Nəzəri hissədə var. Mexaniki arifmometr, baxın, bu aiddir. Leibniz'e aiddir. Analitik maşında Babbage'e aiddir. Deməli, B, 1B oldu. 2C, 3A. B variantında. Bunu biraz böyüləyək. Rahat görürsünüz də yağın çamsını. Yəni, ekran geçsə, deyərsiniz. 8-ci suala baxırıq. 8-ci sualda qeyd olunur ki, uyğunluğu müəyyən edin. Bir saniyə boşalmaq istəyən var, qəbul edirik. Uyğunluğu müəyyən edin 8-ci sualda. Deməli, bir, birinci nəsil kompüterlər. Birinci nəsil kompüterlər elektron lampalardır. Baxın bu. İkinci nədir bu? İkinci nəsil kompüterli tranzistorlardır. Üçüncü nəsil sonra baxın burada maqnit lentlər də var. Baxın maqnit lentlər də ikinci nəslə aiddir. Üçüncü nəsil maqnit disklərdir. Maqnit disklərdən artıq istifadə olunurdu üçüncü nəsildə. Bir də ki D-yə uyğun gələcək. Bu da nədir? İnteqral sxemlər üçüncü nəsildə. Deməli buna uyğun gələn deməli C 1C, 2A, Y, 1C hamısında bu D bu getdi, bu da getdi.
Bu da getdi B variantı. Bəli. Bir dəqiqə qoşulmaq istəyən var. Sonra 9-cu sual. Bu quruqlardan hansı Neyman arxitekturasına görə periferiya hissəsinə aiddir? Bu HDD-dir. HDD periferiya hissəsinə aiddir. Uyğunluğu müəyyən edin. Baxın, bəli. İndi o kompüterin arxitekturasını keçəndə onların geniş şəkildə onlar haqqında danışarıq. Onların elə kompüter arxitekturasında bunlar haqqında geniş danışılacaq. Mən sadəcə PDF atmamışam. Bəli. Uyğunluğu müəyyən edin. Z1 bəli, 1C-yə aiddir. ENIAC Neyman'a aiddir. Analitik maşın üçün proqram La Ada Lovelace bilirik ki, ilk proqramçı qadın kimi tarixə düşübdür. Deməli 1C bu getdi, bu getdi, bu da getdi. 1C 2 gəlir A-ya uyğun, 3B-yə D variantı. 11-ci sualda birinci nəsil kompüterlər üçün xas olan xüsusiyyətlər hansılardır? Baxın, elektron lampalardan istifadə olunur. Doğrudur mu? Bəli. Birinci nəsildə elektron lampalar. Fərdi kompüterlər yarandığı xeyir birinci nəsildə yaranmıyor. Qurğuların paralel işləməsi problemi həll olundu. Xeyir, bu da deyil. Magnet disklər, xeyir, üçüncü nəsildir. Əməliyyat sistemi deyil. Yalnız riyazi hesablamalar üçün istifadə olunurdu. Bəli, birinci nəsilə aiddir. Mətn informasiyanı emal etmək mümkün olmuşdu. Xeyir, inteqral sxemlər deyil, alqoritmik dillər deyil, magnet lent deyil, böyük inteqral sxemlər deyil, yarım keçiricilər deyil, kompüterin ölçüləri həddən artıq böyüdü, bəli. Bu da buna aiddir. Aparat və proqram vasitələri bircə istifadə edilməyə başlandı, xeyir. Deməli, nə oldu cavabımız? 1, 6, 13. Y variantında. Deməli, burada ikinci nəsil kompüterlər üçün xas olan xüsusiyyətləri bizdən soruşur. Baxın, yenə yuxarıdakı sualların təkrarıdır, səhv eləmirəm öncə. Bəli. Gəlin, buradan sürətli şəkildə elektron lampa deyil, maqnit disk deməli deyil. Baxın, mətn informasiyası nağdı bu gəldi. Nağdı bu gəldi. Sonra. Alqoritmik dillərdən istifadə. Magnet lent. Bir de yarım keçiciden istifadə 12 B variantı. Bəli. Onuncu sualda bizden soruşur ki, üçüncü nesil kompüterlere xas. Baxın, baxan kimi burada ne gördük? Qurğuların paralel işlemesi görünmür. Tam da görünmür. Görünmür. Bəli. Qurğuların paralel işlemesi geldi, baxın. Magnet disk üçüncü nesildir mi? Bəli. Sonra əməliyyat sistemindən istifadə olundu mu? Üçüncü nesildir. Bəli. Sonra yalnız riyazi hesablamalar, xeyir, bu deyil. Mətn informasiyası, bəli, inteqral sxemlərdən 14 aparat, bəli, budur, C variantı. İlk cəmləyici maşın kim tərəfindən hazırlanmışdır? Xeyr, cəmləyici maşındır. Blaise Pascal cəmləyici maşın. Babbage analitik maşın idi. Arifmometrdə Leibniz idi. Wilhelm Leibniz. Onu mütləq əzbərləmək. Başqa çarəsi yoxdur. Bu dərslər ancaq əzbər üçün gedir. İlk kompüter proqramı kim tərəfindən yazılmışdır? Bəli. Bəli. Ada Lovelace, Charles Babbage'in qurğusuna proqram hazırlanmışdır. 16-cı sualımız. Bəli, buyurun. Kimsə nəsə demək istəyirdi yoxsa? İlk universal kompüter necə adlanırdı? ENIAC. Bəli. Dördüncü nəsli soruşur indi bizdən 17-ci sualda. Deməli, baxaq, dördüncü nəsilə fərdi kompüterlər yarandı. Biz artıq burada hamısını seçmişdik. Böyük inteqral sxemlər. Digərləri A, 2, 11 var onsuz da cavab. D variantı. Üçüncü nəsil EHŞM-lərə
aid olmayan cevabı müəyyən edin. Baxın, baxan kimi yarım keçirici sözünü gördük. İstifadə, yarım keçirici harda istifadə olunmuşdu? Üçüncü nəsildə yox, ikinci nəsildə. Burada tranzistor. Bəli, ikinci nəsildə, ona görə 18-də getdi. Deməli, uyğunluğu müəyyən edin deyir burada 19-cu sualda. Deyir ki, birinci nəsil elektron lampalardan istifadə olunur. Baxın, birinci nəsilləri qeyd eləyək. Qurğuların paralel işləməsi deyil, maqnit lent deyil, əməliyyatdır. Yalnız riyazi hesablamalar, baxın budur. Bu da birinci nəsilə aiddir. Cavablarda baxın, bir dənə A variantında AY var. Digərləri AB, AF, CB, CD. Bəli. Digərlərdə uyğun gələcək. Yəni cavabları belə qısa yoldan da tapıb yazanda bəs eləyir. Yəni digərlərində əgər uyğun gələn yoxdursa, bir də vaxtımızı itirməyin mənası olmur burada. 20-ci suala baxırıq. 20-ci sualda deyir ki, uyğunluğu müəyyən edin. Birinci nəsil kompüterlər, ikinci nəsil və üçüncü nəsil soruşur bizdən. Deməli, bir internet zəifdir müəllim, ona görə görüntü sizə gec gelir biraz. Birinci nəsil kompüterlər, baxın, baxın elektron lampalar gördüm. İkinci nəsil kompüterlər, ikinci nəsilə aid idi, deməli gəlir tranzistorlar və maqnit lentlər, düzdürmü? B-dir, deməli üçüncü nəsildə də maqnit disklər, inteqral sxemlər, bəli, B variantı. Ekran dayanmadı ekran görüntüsü. Gördüm. Ve internet yine gelir bizde biraz. Üçüncü nesil kompüterlerin birinci ve ikinci nesilde esas səciyyəvi cəhəti nedir? Deməli, əməliyyat sisteminden istifadə olunması, kompüterin müxtəlif tətbiqi proqram ve paketinden element bazası, xeyir, elə bu oldu. A variantı olacaq. Əməliyyat sistemindən istifadə olunmazdı. Bəli. Üçüncü nəsil kompüterlər. Baxın. Program nöqteyi nəzərdən baxın. Program nöqteyi. Yox. Burada mötərizə baxın. Program nöqteyi nəzərdən də nəzər almaq lazımdır. İndi burada deyir ki, 22-ci sualda, üçüncü nəsil kompüterlərin birinci və ikinci nəsillə nisbətən əsas səciyyəvi cəhəti nədir? Aparat və proqram nöqteyi nəzərdən. Aparat və proqram nöqteyi nəzərdən deyirsə, D-də nə yazıb? Hesablama prosesinin təşkili aparat və proqram vasitələrindən birgə istifadə olunur. Bəli. Deməli, 23-cü sual. Ekranda gecikmə olanda deyin zəhmət olmasa. Müxtəlif nəsillərə məxsus kompüterlərin hansı element bazası əsasında təşkil edilmişdir? Birinci nəsil tranzistordur, xeyr. Üstündən xətt çəkdik. Birinci nəsil elektron lampalar düzdür. İkinci nəsil tranzistorlar düzdür. 3, 4 və 5-ci nəsil isə inteqral sxemlərlə B variantı. O tərəfə getməyə ehtiyac yox. Bir saniyə. Boşaltmaq sistemi var. Deməli, biz baxırıq artıq 24-cü suala. 24-cü sualda deyir ki, 4-cü nəsil HŞM-lərin qabarit ölçülərinin kiçildilməsi, işləmə sürətinin artırılması və etibarlı işləməsi üçün nə təsir göstərmişdir? Elə A variantında böyük inteqral sxemlərin gələcək müəllim ekran. İnternetim zəifdir biraz, ona görə indi gəlcək. B biçim maşının əsas xüsusiyyəti hansı tipli informasiyanı emal etməkdir? Ədədi tipli informasiyanı emal etmək idi. İkilik say sistemi üzerinde qurulmuş ilk kompüter hansı adla ve ne vaxt hazırlanmıştır? Bu ZUS'lu 41. ildə hazırlanmıştır. Yani, bu suallarda mütləq nəzəriyyəni güclü əzbərləmək lazımdır. Yani bak ben yine deyim yaddan çıxır. Bunlarda güclü nəzəri əzbərləmək lazımdır. Yani ilk kompüter deyəndə götürüp biz bəzən ENIAC'ı da qeyd eləyə bilərik. Şimdi burada da deneyle burada bəli, ENIAC amma iç kompüteri yani deyil. İkilik say sistemi üzerinde qurulmuş iç kompüter Z üstü. ZUS'un Z üstü. Kompüterin hansı nəslində ilk dəfə olarak monitordan ve maqnit diskindən birgə istifadə edilmişdir? Bu üçüncü nəsildir, bəli. Görünmür müəllim.
Bəli, onlar hele bu günü hele o üçüncü qurtarır artık 11 13 tane sual kalıptı. Bu günü eleyelim sabahtan inşallah internet düzelecek. Birinci nesil HHM'lerin element bazası ne olmuştur? Elektron lampalar Y variantı. Analitik maşını kim keşfetmiştir? Charles Babbage. Bəli. Bu nəzərə atdığım hissələrdə hamısının yani bunların cavabı var. HHM'lerin hansı nəslində algoritmik dillərdən istifadə edilmiştir? Bu ikinci nəsil, ikinci nəsildə algoritmik dillər. HHM'lerin dördüncü nəslinin element bazası nə olmuşdur? Böyük inteqral sxemlər, çox böyük inteqral sxemlər D variantı. 32-ci sualda deyir ki, 4 hesab əməlini yerinə yetirən iç qurğu hansı idi? Arifmometr. Bəli. ABAC nə idi? ABAC adi bizim bildiyimiz şotkadır. Bu keçmiş dükkanlarda olurdu. İndi damla oynayırlar ondan qoca kişilər yani əsasən. Hamı oynayır ha, yani qocalar da cavanlar da yani şotkan ondan ötürü istifadə olunur. Başqa istifadə olunmur hələ ki. 34 cəmləyici qurğunu hansı alim kəşf etmişdir? Bəli, ilk cəmləyici maşını Pascal. 35-ci sual. İlk əməliyyat sistemləri EHŞM-lərin hansı nəslində olmuşdur? 3-cü nəslində. İkinci nəsil EHŞM-lərin element bazası nə olmuşdur? Bəli, tranzistorlar, yarım keçiricilər. Tarixən ilk olaraq hesablama üçün hansı vasitədən istifadə olunmuşdur? İnsan əlindən istifadə olunmuşdur. Dördüncü nəsil kompüterləri xas olan göstəricilər hansıdır? Hansılardır? Bak, iş etibarlığı azdır, bu xeyir, bu deyil. Qabarit ölçüləri xeyli kiçikdir, bu doğrudur. Böyük və çox böyük inteqral sxemlər ilə yaradılır, bu da doğrudur. Elektron lampa birinci nəsildir, işləmə sürəti yüksəkdir. 2-3 D variantı. 39-cu sualımız. EHŞM'lerin 3. neslin element bazası ne olmuştu? İnteqral sxemlər. 40-cı sual. İlk universal hesabın maşını layihəsini hansı alim vermişdir? Bu John von Neumann'dır. Fərdi kompüterlərin. Bəli. Universal. Bəli, universal sözü var. Bəli, ona görə John von Neumann. Sonuncu sualımız bugünkü deməli, fərdi kompüterlər EHŞM-lərin neçənci nəslində? Bunu hamımız bilirik ki, dördüncü nəslində ortaya çıxmışdır. Bugünlük bu qədər. Bugünlük bu qədər. Bizi saniyə video qeydi saxlayın.